Hər dəm gəlir fəqanə dili zarım ağlaram. İmam Hüseynin dilindəndir bu da. Hər dəm gəlir fəqanə dili zarım ağlaram. Soldu xəzanı zülm ilə gülzarım ağlaram. Hər məclisi əzadə mən izar-ı binəva, ta var dilimdə qüvvət-i güftarım ağlaram. Bəzmi vüsalidən məni saldı fəraqət çərx, qaldı qiyam-ı məhşərə didarım ağlaram. Əhli vətən